Ukraynanın hətta NATO silahları ilə belə Rusiyanı məğlub edəcəyi bir ssenari mümkün deyil. Bunu Macaristanın Xarici İşlər Naziri Peter Siarto bildirib. NATO-nun yeni təklifi ondan ibarətdir ki, Ukrayna qalib gələnə qədər müharibəni davam etdirmək lazımdır. Həm Böyük Britaniya, həm də NATO müharibənin sonunu tamamilə qeyri-real olan hərbi nəticə ilə əlaqələndirirlər. Onun həyata keçirilməsi ehtimalı son dərəcə kiçik, hətta qeyri-realdır. Ukrayna bu müharibədə qalib gələ bilməyəcək. Bu tip müharibələrdə nüvə dövlətini məğlub etmək demək olar ki, mümkün deyil, deyə nazir vurğulayıb. Onun sözlərinə görə, bu münaqişənin döyüş meydanında həlli yoxdur.